Çox dəyərli qonaqlar, çox dəyərli dostlar. Bəli, Əli balamıza təşrif buyurdu. Allah sizə rəhmət eləsin. Təqdim edir. Dostlarımızı bir-bir təqdim eləyə bilərəm, amma bir sözlə deyirəm, Odlar Yurdu Ansamblı. Hər zaman qulluğunuzdayıq, hər zaman. Və bugünkü günü məclisimizi bizim BF Production, onun rəhbəri Fariz Meytiyev idarə edir. Gözünüz aydın olsun. Bu bir tarixi yadgərdir. Yəni ki, bu günlər nə qədər desək də, gülsək də, bunun hamısı 10 dəqiqədən, 1 dəqiqədən, 5 dəqiqədən sonra yox. Yəni, o dostlar dənək bilir, bunlar niyə bunlar? Ancaq ki, bugün bizim gözəl operatorumuz var. Fariz Meytiyev üçün gözəl bir oğlan. Elimizin, obamızın, öz Gədəbəy torpağımızın, o gözəl torpağın balası, bugün Fariz Meytiyev. Mən Fariz Meytiyevə də xoş gəldin deyirəm, yoldaşların içində bilir. Gənclərin həmişə məndən bir sözləri var ki, ən çox da maqqalı Vüsal deyir, bayram əmim, hərdən o şiirdir, bu canlı işdir. Biz Gədəbəyliyik, ayrı beynindənik də, yəqin ki, dərs sonrasının hamısı ayrımdır, Qazaq, Qatan, Qırdo, nəsə olmur? Sənin qadın qadın, mən oğul qadın. Yəni, görsün, ayrımdır hamısı. Ayrım dördü ilə alim deyilir. Yəni, hamısı yazan, dən. Ondan sonra, mən bir əkələşirəm ki, bir əziyyətli birilərimiz çox olub deyilir, onun hamısı da savadlılığı da el olur deyilir. Yazanın biri yazır ki, bizim el oğludur, öz kəndçimiz de yazır ki, el oğlu dediğin o ayrımın ləhcəsidir, dilim Gədəbəyliyə. Elmə ölməz yeniliklər gətirən vardır neçə alim, mən Gədəbəyli. O ayna bulaqlı dürüb dağların, sihirli dağların, sihirli dağların, talib bəxş eyləmiş zərli dağların, qızılıdır ləlim, mən Gədəbəyli. Aydın, pay deyil hər oğlanların, o torpaq yetirir mərd oğlanların. Və Rastovdan gələn Məhrəm qardaşımıza şərəfinə bir çoban bayası arxasınca ruhani üstündə mənim gözəl qardaşım da şeir deyəcək. Var olasınız. Hey!
qaydarlar, salamat qalın. Dönüm başınıza yaram anacı. Odur dövlətim də, odur varım da, dövlət əmanatım var anacı. Digəsin, anasın olmasın. Allah rəhmət eləsin. Cədəv Əli, İlyas Tahtın yazdım ki, soruşdum harınam Şirin Xaloğlu. Ömrümün binası, Kələ bəy dedi. Hər kim o yerdən olubsa halı, dilinə dəyibsə bir qaşıq balı, dəftərin davası Cədə bəy dedi. Allah rəhmət eləsin, şairimizə rəhmət eləsin. Sizə dostlar bir Arif adında dostum var, o da Cədə bəy dedi, deyir, qada qalmış, Şanxurdundur, bir cəhətdir, yuxarı qartovu gecəsi Cədə bəy dedi. Allah sən var eləsin, qadasın olsun. Çox sağ ol, qardaş, eşq olsun. Allah o səhəsi çox görməsin sizlərə.